Salam əziz dostlar və dəyərli izləyicilər, yeni videoda hər birinizi salamlayıram. Ümid edirəm ki, yaxşısınız və bugün çox maraqlı bir videolar sizlərin qarşınızdayam. Bugün dil bölgüsü haqqında danışacağım. Ümumiyyətlə, dil öyrənən zaman tələbələr deyir ki, müəllim, hər gün listening etməliyimi, reading etməliyimi, nə bilim, danışıq, yazı, oxu, hamısını etməliyimi. Bu haqqda qısa olaraq sizlərə plan verəcəm. Ümumiyyətlə, birinci ondan başlayayım ki, bir dil öyrənən zaman bütün skillləri hər gün etməyimizə ehtiyac yoxdur. Çünki buna insan beyni dözməz. Yəni bu əsas faktorlardan biridir ki, bunu demək istəyirəm. Amma bölgə necə aparılacaq? Mən burada sizə həftəlik bölgünü verəcəm. Bunu ay boyu, il boyu həmişə eləyə bilərsiniz. Deməli, dildə bildiyimiz kimi bizim oxu, yazı, danışıq, dinləmə və s. bölmələr var. Və ən əsası isə söz ehtiyatı bölməsidir. Bəs bunları biz hər gün hamısını aparmalıyıq, yoxsa yox? Burada hər gün edəcəyimiz əsas işlərdən biri söz və dinləmə hissəsidir. Bir də danışıq hissəsidir. Bu üçünü hər gün etməlisiniz. Amma oxuma və yazma bölməsini plana ayıracaqsınız. İndi mən sizə bir plan verəcəm. Hər gün mütləq 1 saat dinləmə fikirləşin. Əgər sizin vaxtınız azsa bu 15-20 dəqiqə də ola bilər. Bu sizdən asılı olan bir şeydir. Hər gün mütləq dinləmələr etməyimiz məcburdur. 20 dəqiqə speaking. Çünki danışıq elə bir şeydir ki, bizim dilimizin danışığının açılması üçün 20 dəqiqə yavaş-yavaş etap-etap həftəlik etsək daha yaxşı olar. Bunu hər gün etməlisiniz. Söz ehtiyatı da hər gün getməlidir. Bu mütləq bir şeydir. Amma yazıq və oxu bölməsi gün aşırı gedəcək və bunun planını isə sizlərə təqdim edirəm və dediyim formatda etsəz effektini görəcəksiniz. Deməli, yazı planı necə gedəcək? Siz yazını 1, 3, 5 hissələrə bölün. 1, 3, 5 yazı yazın, qalan günləri isə deyəcəm, neyəcəksiniz? Bazar günü oturun. Deməli, neyinirsiniz bazar günü? Bazar günü birinci gün yazacağınız mövzu haqqında müəyyən araşdırmalar edin. Məsələn, deyək ki, mövzumuz kompüterin inkişafı, kompüterin bizə yaratdığı töhfələr haqqındadır. Biz bu haqqda oxuyuruq, bazar günü sözlər əldə edirik, müəyyən ideya çıxarıq. Birinci gün isə başlayırıq onu yazmağa. İkinci gün yenidən, üçüncü gün yazacağımız mövzunu araşdırıb oxumaq və yazmaq. Etap-etap keçsəz, bu sizə kömək eləyəcək. Reading nədir? Reading isə 2, 4, 6-cı günlərə bölərək bir kitab alırsınız və bir ay müddətində həmin kitabı 2 ay müddətində bitirməyə çalışırsınız. Yəni, reading və yazı ümumiyyətlə hər gün olması vacib olan bacarılardan deyil. Yəni, siz dinləməni, necə deyim, danışığı və söz ehtiyatını hər gün etsəz, bunun xeyri olacaq. Amma digərlərini hər gün etməyə məcbur deyilsiniz. Çünki o 5 bacarığın 5-də bir yerdə gələndə həqiqətən də beyin yorulur. Ona görə də dediyim formatda qısa bir videoda sizə izah etdim və dinləmə, söz və mütləq şəkildə. Söz ehtiyatı isə təxmini olaraq öyrənilməsi günə 20, 30, 50 və 100 arası dəyişməlidir. Bu sizdən asılıdır. İlk vaxtda da başlayırsa çox öyrənin, amma müəyyən bir orta etapa gələndən sonra söz sayını 50-yə 30-a indirin, saxlayın. Yəni bu qədər kifayət edir. Və dediyim plan sizin üçün, necə deyim, bir əlverişli plan olacaq. Buna əminəm, çünki burada yazı və oxu ilə bağlı dediklərim çox vacibdir. Bunları bu formatda edəcəz. Qısa zamanda bir ay ərzində inkişaf görmüş olacaqsınız. Çox sağ olun.